Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün artıq Azərbaycanda sosial sahibkarlıq fəaliyyətinin mövcud vəziyyəti barədə ictimai müzakirələrin aparılması məqsədi ilə forum öz işinə başlayır. Artıq tədbirin başlamasına bir neçə dəqiqə qalıb və onu da qeyd edeyim ki, forum çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çıxış edəcək və ümumiyyətlə həm də sahibkarlarla müzakirələr aparılacaq, gələcək perspektivlər müzakirə olunacaq. Bilirsiniz ki, dövlət tərəfindən xüsusi dəstək göstərilir sahibkarlıq fəaliyyəti ilə məşğul olan insanlara və ümumiyyətlə onların bu sahənin genişləndirilməsi üçün mövcud imkanları və həm də perspektivlər müzakirə olunacaq. Bu ilin sonuna qədər həmçində növbəti illərdə ümumiyyətlə hansı dəstək tədbirləri göstərilməlidir. Eyni zamanda onu da qeyd edeyim ki, burada dövlət qurumlarının nümayəndələri də iştirak edir. Onlar da təbii ki, sahibkarlıq subyektlərinin fəaliyyətinin tənzimlənməsində, eyni zamanda onlara müəyyən bir şəraitin yaradılmasında müəyyən bir köməkliyin göstərilməsi məqsədi ilə müzakirələrdə iştirak edəcəklər. Və onu da qeyd edeyim ki, kiçik və orta biznesin inkişafına dəstək məqsədi daşıyır həm də bu forum. Və burada da müzakirə olunacaq məsələlər gələcəkdə həm kiçik, həm də orta bizneslə məşğul olan sahibkarlıq subyektləri üçün müəyyən bir, deməli, dəstək tədbirlərini planlaşdırılır. Onu da qeyd edeyim ki, sosial sahibkarlıq fəaliyyətində məşğul olan sahibkarların da çıxışları gözlənilir forum çərçivəsində və bu çıxışlar isə forumun ikinci deməli saatında olacaq. Onu da qeyd edeyim ki, kiçik və orta biznesin inkişafına dəstək məqsədi ilə belə forumlar ilin sonuna qədər davam edəcək və növbəti şəkildə ənənəvi olaraq həyata keçiriləcək. Bugünkü forumun isə müzakirə mövzusu qeyd etdiyim kimi sosial sahibkarlıq və sahibkarlıq subyektlərinin dəstək məqsədi daşıyan müzakirələrin və açıq müzakirələrin keçirilməsi olacaq. Artıq forum yavaş-yavaş öz işinə başlayır. Bizim isə bu saata çatdıracağımız məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir.